Ağdaş rayon sakini, özüm müharibə bitirən, həm də qardaşımın şəhid olan, ilk könüllü vətən uğrunda ayağa qalxıb döyüşə gedən oğlanlardanıq. Bura yığılmaqda məqsədiniz nədir? Məqsədimiz budur ki, son zamanlarda bizlərdən çox istifadə ediblər. Biz dövlətinin əleyhinə getməmişik, amma dövlətin yanında olmuşuq. Müəyyən millət vəkilləri, başda Elman Nəsirov, Osman Cavid olmaq şərtilə seçkilərdə gəliblər. Biz onlara həmişə dəstək vermişik. Ancaq axırında görmüşük, şəhid ailəsi olaraq, müharibə veteran olaraq, həqiqətən nə işıq pulu, nə qaz pulu, nə bir şey verə bilmirik. 55 manat mən pensiya alıram. İşlədiyim yerdən də 188 manat maaş alıram. Gəlirlər, işığı kəsirlər. İşığa 238 manat mənim hal-hazırda borcum var, verə bilmirəm. Qaza nə qədər verə bilmirəm. Mən dəfələrlə dövlətimizə müraciət eləmişəm. Ərzə yazmışam, hamısı da boş qalıbdır, cavabsız qalıbdır. Bunlar uydurma şeylərdir. Mən son dərəcədə, ən axı dərəcə xahiş edirəm parlamentdən, dövlətdən, prezidentdən ki, bizim qayğımıza qalsınlar. Əks halda bu pis nəticələnəcək ki, İşıq İdarəsinin müdürü Mirkazımın yanına gedirik, deyir, bizdən ötəri döyüşməmişsiniz, yerin gedin, kimlərdən ötəri döyüşmüşsünüz? Azərişin müdürü deyir. Bəli, Azərişin müdürü deyir. Bu yığılmaqda da məqsədiniz o şəxsi etirazı, sözünə etirazı, yoxsa nətə? Bəli, nəinki tək ona, öz haqqımızı tələb edirik. Döyüşdə döyüşmüşük. Biz vətən uğrunda könüllü qalxıb ayağa gedib döyüşmüşüksə, bizə qoyulan bir hörmət budur, qardaş qurban vermişəm. Neçə illərdir, rəhmət yanam 2014-cü ildə şəhidin qan pulunu 11 min manat ala bilmədi. Bugün, sabah, bugün, 97-ci ildə çıxan qərar əsində. Anam da ölüb getdi. İndi o puldan da məhrum edirlər. Nədər oldu dövlətin vətəndaşı, şəhid ailəsinə borcu ola bilir. Şəhid ailəsinin dövlətə borcu ola bilmir. Baharda görünür. Beynəlxalq təşkilatlarda durub, prezident qarşı, Səməd Seyidov qarışıq. Qışqırırlar ki, Avropa Şurası buradan getdi, ayağından getdi. Bizim haqlarımızda bəs kim müdafiə edəcəkdir? Nə vaxt müdafiə edəcəksən? Ay Səməd Seyidov, ay Çingiz Gəncizadə, İnsan Hüquqları Müdafiə Komitəsinin sədri. Bizdən söz vermişdir ki, kiminsə başından bir dənə tükəyisi olsa, onun hüquqlarını müdafiə edəcəm. Ay Çingiz Gəncizadə, İnsan Hüquqları Müdafiə Komitəsinin qaldırdı, ay Elman Nəsirov, ay parlament, ay Oxtay Əsədov, haradasın? Səlim Müstəlov 2 milyarddan yuxarı pul idi. Hansı alçaq şərəfsiz? Nazir göstər, Eldar Mahmudovun deyim, Fazil Məmmədovun deyim, nazirlər hamısı pul yiyib gedirlər, qalırıq bizim kimi insanlar, şərəfsizdirlər onlar hamısı. Siz ki, dövlətim mənim anama 11 min manat borcu qaldı, mən ondan 8 manat borcuma görə şirkət. 8 manat yox, avazlar verə bilmirəm, mənim xəstəm zadım var. Mənim xəstəm var, dövlətə dəfələrlə müraciət eləmişik. Nə qədər məktub yazırıq, hamısı boşdur, vozluqdur, yalan-yalan söhbətədir. Ay Səməd Seyidov, oradan durur, deyirsən, Avropa Şurası bizi çıxartdı, bizi belə elədi, elə elədi, əcəb eləyibdir. Çünki bizim haqlarımız tapdalanır. Ay parlamentdə oturan deputatlar, saxtakarlar, ay saxtakarlar, biz bizim vəziyyətimizə baxın da, ay Çingiz Gəncələ, bax da, səndən təri canımızı qurban qoyurduq. Haradasınız indi? Gəlin da, Səlim Müslümov mənim sosial yardımı kəsdi. Halbuki evimə mənim 245 manat pul girir, ondan mən heç nə eləyə bilmirəm. Mənim xəstələrim var. Nə qayıram? Məcbur eləyirsiniz ki, vətəndaşlığına imtina edeyim, Paşinyandan yardım istəyim, onu istəyirsiniz. Beynəlxalq təşkilatlarda qaldırıb vursunlar sizə. Ki budur sizin Qarabağ qazilərinə, şəhid ailələrinə göstərdiyiniz qayğı. Budur. Niyə görə 11 min manatı indiyə kimi verməyib, ana öləndən sonra mənim kimlər nə qədərdir? Nətər ol, dövlətin şəhid ailəsinə borcu ola bilir, bizim dövlətə borcumuz ola bilmir. Mirkazım kimi alçaqlar gəlb bizim işimizi kəsir.